Heyan dövrünün sonlarına nəzər saldıqda, getdikcə daha güclü döyüşçi sinifinin yaranmasının şahidi oluruq. Bütün bunlar 1185-ci ildə, yəni Heyan dövrü başa çatdıqda və Minamoto no Yoritomo atə generalin hakimiyyətə gəlməsi ilə baş verdi. Burada əhəmiyyətli olan odur ki, imperator anlayışı mövcud idi, amma bütün güc mahiyyətcə hərbi diktator və Yasuke'nin əlində idi. Ortaya çıxan sistem Bakufu və ya Shogun rejimi adlanırdı. Minamoto hökmdardı, amma isə X shogun idi. Beləliklə, gördüyünüz kimi imperator hələ də var idi, amma bütün güc Shogunda idi. Bu orta əsri Yaponiyasının başlanğıcı idi. Bu əsəndə Kamakura dövrünün başlanğıcı idi. Kamakura həmin zaman paytaxt olduğu üçün dövr belə adlandırılmışdı. Orta əsri Yaponiyasını və Bakufu sistemini fərqləndirən cəhət Heian dövrünə nisbətən daha mərkəzləşdirilməmiş olması idi. O tez-tez feodal sistemi tədvandırlırdı. Çünki həmin anda Avropada baş verənlərə oxşarlığı var idi. Beləliklə, ən yuxarıda shōgun adlandırdığımız hərb hökmdarlar yerləşir. Shōgundan aşağıda isə Yaponiyanın əhəmiyyətli bölgələrinə nəzarət edən mərkəzləşdirilməmiş struktur var. Onlara daimyō deyilirdi. Yaponiyada daimilən 300 daimiyo var idi. Onlar hər adəsə mahal ölçüsündə rayonlar idi. Daimiyo'lar yeni ərazilər işğal etmək və öz torpaqlarını qorumaq üçün samuray adlanan döyüşçi sinifini dəstəkləyirdi. Onlar öz kənd təsərrüfatı məhsullarını götürərək bu döyüşçi sinifini dəstəkləyirdilər. Samuraylar orta əsri Avropasındakı cəngavərlərə bənzəyirdi. Avropadakı cəngəvərlərin cəngəvərlik olduğu kimi, samurayların da bu şidələri var idi və bu onların davranış qaydalarına çevrilmişdi. Mərkəzləşdirilməmiş sistem olmasına baxmayaraq, onlar Kubilay xanın istilalarını dəf edə bilirdilər. Əvvəlki videolarda qeyd etdiyim kimi, 1270-ci illərdə Kubilay xan Çinin çox hissəsini işğal etmişdi və o Yaponiyanı da fəth etməyə çalışır. Bu panqolların samuray döyüşçüsünə oxatdığı şəkildir. Kobeyakha-nın Yaponiyanı işğal etməsinə mane olan səbəblərdən biri o idi ki, onlar öz qayıqlarını indiki Koreya adlanan ərazidən Yaponiyaya göndərirlər. Amma qayıqların əksəriyyəti fırtınanın nəticəsində məhv olur və quruya çıxa bilən manqollar da çox tükəndikləri üçün samuraylar tərəfindən geri göndərilirlər. Qeyd etdim ki, Kamakura dövləti 1333-cü ilə qədər davam etdi. Bir neçə il sonra hakimiyyətə Ashikaga Takauji adlı başqa bir syoğun gəldi. Bu Muromaçi dövrünün başlanğıcı idi. Muromaçi dövrü çox vaxt Aşikaqo dövrü və ya Aşikaqo Süyuğonluğu kimi də tanınırdı. Amma Kioto rayonunun paytaxtı olduğu üçün Muromaçi adlandırılmışdı. Muromaçi dövründə müxtəlif vaxtlarda imperator Süyuğonun hakimiyyəti altına alınsə də, Muromaçi dövrü Yaponiy tarixinə parçalanmış dövlətlərdən biri hesab edilir. Bu dövrdə dəfələrlə vətəndaş müharibələri baş verir. Daxili çaxnaşmalar baş verirdi. 16-cı əsrin sonunda Yaponiya yenidən birləşdi. Yaponiyanın birləşməsinə şərait yaradan amillərdən biri də 16-cı əsrin ortalarında Portuqaliyalı tacirlərin Yaponiyaya silahı tanıtmaları oldu. Xüsusilə Oda Nobunaga adlı daimyō bu silahlarla məharətlə istifadə edə bilərdi. O bu gücü sayəsində Yaponiyanı birləşdirməyə başladı. Sondu öldürülür. Lakin onun varisi Toyotomi Hideyoshi gəldikdə Yaponiyanı daha da birləşdirməyə davam edir. O öldükdən sonra Tokugawa yəsə hakimiyyəti əl alaraq tezliklə böyük güc sahibi olur və Yaponiyanın hakim soyuquna çevrilir. İndi danışdığımız dövr Tokugawa soyuqonluğu Edo qalasında hökm sürdüyü üçün Edo dövrü adlanırdı. Sio konveyer bandı sistemi olmasına baxmayaraq, bu dövrün müasir dövrün başlanğıcıca hesab edilməsinin səbəbi Yaponiyanın yenidən birləşməsi idi. 19-cu əsrdə daxil olduqda Edo dövrü bitir və imperiya idarəçiliyinə sahib olan Meiji dövrü başladı. Burada Yaponiyanın başqalarından texnologiya və ideyaları bors götürərək özünə məxsus hala gətirməkdə mahir olduqlarını görəcəyik. Klasik dövrdə onların içindən Konfutsizlik, Buddistizm və imperiya hökuməti ideyalarını götürdüklərini görmüşdük. 19-cu əsirdə Yaponiyanın təkçi Asiyada deyil, bütün dünyada qabaqcıl texnologiya sənayisindən birinə çevrildiyini görürük.